Bismillah. Dəyərli xanımlarımız, dəyərli xanımlarımız. Bayaq göstərdiyimiz modelimizin daha belə biraz xırda meyvə qabısı. Diametri 26 santimdir. Hündürlüyü isə 29 santimdir. Ayağı tamamı, yəni əl işçiliyidir. Gördüyünüz kimi fərqli-fərqli güllərlə bəzədilib. 24 karat qızıl suyuna salınmadır. Deməli bu meyvə qabımızdır. Sonra onun var konfet qabısı və yaxud da mürəbbə qabı kimi istifadə edəcəyimiz bir qabı. Və yaxud bunu yaxından çəkim. Gözəl pakovkası var həqiqətən də. Deməli, bunun da diametri 16 santimdir. Hündürlüyü də təxmini 22-25 santim olar. Çox gözəldir, məsləhətlidir. Hər biri mağazamızda mövcuddur. Qeyd edim ki, məhdud saydadır. Məhdud saydadır. Mağazamıza yaxınlaşıb əldə edə bilərsiniz.